halk yazıçıdan soruşursuz pullara, özün ölmürsən utanmıqdan. Çingiz müəllimə kim icazə verib ki, jurnalistə bu cürə sözlər desin? Ay nə bilim, ölmürsən, utanmırsan, yerə girmirsən, bu nə söz, bu küçə sözləridir. Heç halk yazıçıya yaraşan sözlərdir bu, ya yox? Suallar kiminsə xoşuna gəlməyə bilər, kimsə sualdan qanı olmaya bilər. Amma bunlar heç bir halda əsas vermir ki, jurnalistin məlumat toplamaq azadlığı məhdudlaşdırılsın, jurnalistin üstünə yerisinlər və yaxud da ki, jurnalisti təhqir eləsinlər. Jurnalistlər prezidentdən soruşa bilirlərsə, sən büdcə vəsaitini nə cür xərcləyirsən, hara xərcləyirsən, bunu həmin büdcədən ayrılan pulu bunu onun istifadəçisinə verəndə niyə utanıb ölməlidir jurnalist? Utanmırsınız bu sözü məndən soruşursunuz. Yox, biz daha çox xərcləmişik, nə danışırsınız? Gözləyirdim ki, bir neçə saatdan sonra nəsə yazsın Facebookda, üzr istəsin, yaxud da bir izah eləsin ki, mən biraz əsəbiydim, mən biraz yorğun idim. Bir neçə həftə, bir neçə gün biz bu qurultaya hazırlaşırdıq, biraz özümdən çıxmışam, mənə düz başa düşün, yəni keçdi də gəlin söhbəti bağlayaq. Onu da eləmədim. Çox pis bir ənənənin əsasını qoymaq kimi bir başa düşülə bilər ki, jurnalistlə Çingiz Abdullayev belə davrandısa, biz də davrana bilərik. Çingiz Abdullayevin reaksiyasından mən şəxsən belə başa düşdüm ki, ortada yeyinti faktı var. Ola bilsin hansısa bir qaça-qaç yaxud, necə deyim sizə, belə gərgin məqamda mənə sual versəniz, mən də birdən çaşıb nəsə dilimdən qaçırda bilərəm. Amma əslində xalq yaşçısı hissə qapılmamalıydı. Cavab da nə cür olmalıydı? Ya mən bunu deməli, şərh vermirəm, yayılmış halda, əgər cavab vermək istəmirsən. Ya da ki, filan vaxtı siz gəlsəniz, oturub rahat söhbət eləyə bilərik. Biz bir belə burada çap olunub şeylər, biz bunu baxmırsınız, biz girəndə baxmamışsınız posterlərə. Rəşad Məcidin də açıqlaması məyus elədi, açıq danışıq, məyus elədi. Həm bu Yazıçılar Birliyinin sədr mavinidir, həm də Mətbuat Şurasının sədridir. Rəşad Məcid deyir, jurnalistika bərbat vəziyyətdədir, mən razıyam. Amma jurnalistikanı bu vəziyyətə gətirənlərdən biri elə Rəşad Məcid olub. Rəşad Məcid olub, bizim aqsaqqalımızdır. Vaxtında lazım olan yerlərdə, lazım olan vəziyyətlərdə sustuğuna görə jurnalistika bu vəziyyətdədir. Bir tərəfdə onun yazısı yoldaşlarıdır, bir tərəfdə rəhbərlik elədiyi və fəaliyyətinə məsuliyyət daşıdığı jurnalistlərdir. Amma bütün hallarda mövcud qanunlara, jurnalistin fəaliyyətini tənzimləyən normativlərə, etika qaydalarını əsas tutaraq daha orta və balanslı bir mövqə tutmaq olardı. Nəinki Çingiz müəllimin tərəfini saxlamaq. Yazıçıya sual verən jurnalistə tərbiyəsiz deməyi də Rəşad Məcidə yaraşdırmadıq və biz ondan bu davranışı, bu reaksiyanı gözləmirdik. İstənilən halda jurnalistin yanında olmalıydı. Ona görə ki, jurnalist bu məsələdə haqlıdır. Özün ölmürsən utanmıqdan. Bağışla məni, yox, soruşmamalıydın.